Assalamu alaykum wa rahmatullahi wa barakatuh. Assalamu alayk ya Aba Abdillah, ya qarib al-vatan. Peyğəmbər balasının qəbrindəyəm, xanım Zəhranın balasının qəbrindəyəm, Mahsun ağanın Paç qəbri. Bu Hüseyn kimdir ki, aləm hamı divanəsidir. Bu necə şəm idi canlar, hamı pərvanəsidir. Kərbəla emir, sənin də vəzindən salam olsun Mahsunə. Allah sənə də nəsib eləsin bu gözəl qəbri. Xuda hafiz, Allah çətinlikləri asan eləsin və Allah sənə gözəl övlad nəsib eləsin və anua da şifa versin inşallah. Öpürəm, Allah sənin üzvə qismət eləsin ziyarətlə.